Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Türkiyə üçün Zəngəzur dəhlizi çox önəmlidir. Bu, Azərbaycanla birbaşa əlaqə yaradacaq. Türkiyə onun vasitəsilə Orta Asiyanın Türk Respublikaları ilə əlaqə quracaq. Səyyar TV xəbər verir ki, bunu Türkiyəli analitik Əhməd Sandal deyib. Onun sözlərinə görə, İranı Zəngəzur dəhlizinə qarşı çıxmağa məcbur edən də sonuncu faktordur. Türkiyənin bölgədəki ən böyük rəqibi İrandır. Türkiyəyə İraq və Suriyada problem yaradan İran Zəngəzur dəhlizi məsələsində də bunu edəcək. Bu prosesin qarşısını almaq üçün İran müharibəyə də gedə bilər. Sandal bildirib ki, İranla müharibə Türkiyənin xeyrinə olmayacaq və Ankara müharibənin olmaması üçün hər şey etməlidir. Çünki bu müharibədə qalib İsrail və ABŞ olacaq. Türkiyə 200 ildir İranla vuruşmur. Bunu nəzərə almaq və İranla gərgin prosesdən uzaq durmaq lazımdır. Azərbaycan Laçın yolundan humanitar yüklərin keçidinə bugün də icazə verməyib. Səyyar TV xəbər verir ki, bu barədə erməni mediası yazıb. Qeyd edək ki, Azərbaycan Ağdam-Xan kəndi yolu açılandan sonra Laçın yolunun da sərhəd keçid prosedurlarına uyğun gömrük və vergi sistemi tətbiq olunmaqla açılacağını bildirmişdi. Lakin Ağdam-Xan kəndi yolu ilə yalnız Rusiyanın göndərdiyi bircə ədəd yük maşını keçəndən sonra separatçılar yenidən Ağdam yolunu bağladılar. Hazırda Azərbaycan Qızıl Aypara Cəmiyyətinin ərzaq dolu yük maşınları Ağdam yolunda gözləməkdə davam edir. Humanitar fəlakət yaşandığını iddia edən erməni separatçılar isə humanitar yardımı siyasi səbəblərdən qəbul etmək istəmirlər. Buna baxmayaraq, Laçın yolu humanitar fəaliyyət üçün hazırda da açıqdır. Belə ki, bugün də Xankəndidən 9 xəstə İrəvana aparılıb, həmçinin Ermənistan universitetlərinə qəbul olunduqlarını bildirən gənclərin də Laçın postundan keçidi heç bir problem olmadan bir neçə gündür təmin olunur.